6 Eylül 2013 yıl tarixdə Ağ Park yaşayış kompleksinin oğlumun adına bina 8, mənzil 19 və 20-ni almışam. 2015-ci ildə təmir eləyərək həmin mənzillərə yığışmışıq. 2017-ci ilin mart ayına qədər elektrik enerjisinin və digər kommunal xərcləri YEK, yəni mənzil istismar kontoruna vətəndaşlar kimi biz də ödənişini eləmişik və saylaşların pulunu ödəmişik. Hər mənzilə 100 manat olmaq şərti ilə. 27 mart 2017-ci ildə qəflətən bizə bildiriş gəldi ki, bina 8, mənzil 20-yə 678 manat bizim borcumuz var. Xəbərdarlığı alandan sonra 30 mart 2017-ci il tarixdə 20 saylı mənzilin işığı tamamilə kəsildi. 20 saylı mənzil sayğacdan aralaşdırıldı, 19 qalmaq şərti ilə. Çox mübahisələrdən sonra oğlum yaşayan 19 saylı mənzildən Pernoska kimi evimizdə soyuducunu və işıqlanmanı təmin etmək üçün işıq götürdük. 5 may 2017-ci ildə tarixdə işığımızın bağlı olduğu halda 20 saylı mənzilə yenidən 754 manat borc olduğu bildirildi. Qısa müddət keçdə də 25 may 2017-ci il tarixdə 20 saylı mənzilə yenidən borcun 812 manat olduğu bildirişi aldıqda biz işıq idarəsi ilə aramızda müəyyən münaqişələr başladı. İşıq idarəsinin o vaxtı işçisi olan Etibar adlı şəxsin öz bahisi oldu hansı ki kompüterdə otururdu orada işığı. Biz onu dəvət elədik, söhbət apardıq. Bizim evdə oturarkən o qayıtdı ki, biz buradan keçəndə sizin evin işığı yanırdı. Sayğac açıq olduğu şəkildə mənim qonşudan, yəni oğlumun evindən götürdüyüm, digər mənzildən götürdüyüm işığın yazmağının bunlar bizim evin üstünə əlavə 20 saylı mənzildə işığın olduğu kimi qeydiyyatdan aparmışlar. Bugünkü günə qədər 812 manat 20 saylı mənzildə olduğunu biz onlara heç bir vətindən sübut eləyə bilmirik ki, bu bizim deyil. Ay ərzində demək olar ki, işıqlarımız 2 dəfə, 3 dəfə, 4 dəfə sönür və bu işıqların sönüb yanması ilə əlaqədar olar. Biz bir soyuducu, bir dənə də paltar yuyan demək olar ki, tullantı vəziyyətinə düşübdü. Həyatımızın bu cürə gərgin keçdiyi ərəfələrdə işıq, su, qaz problemləri olduğu halda 3 fevral 2019-cu ildə səhər tezdənin 19 saylı mənzilində işığı kəsildi. Hansı ki, biz o evdən öz evimizə xaladelinik, yenə bəyək dedim və işıqlanmanı təmin etmək üçün götürdüyümüz işıq kəsildi. 60 manat ödəniş elədik, işıq qoşuldu. Axşam saat 10-un yarısında yenidən 19 saylı mənzilində işığı tamamilə aralandı. Tez mən podyezə çıxarkən kiminsə podyezdən çıxdığını hiss elədim, amma çata bilmədim. Həyətdə İşıq idarəsinin, AF-ın ofisinin nümayəndələrinin oturduğu yerin pərdəsinin aralandığını görəndə hiss elədim ki, oradan bizim evə baxan var. Qalxdım həmən yerə, ikinci mərtəbəyə. Rasim adında bir şəxsin qısa müddətdir AF-a bir rəhbər kimi hansı vəzifəyə təyin olunduğu, nə iş apardığı, hələ sakinlərin heç birinə bəlli olmadığı halda bu adamla biz qarşılaşdıq və mən bundan işığımın söndüyünü nə səbəbə aydınlaşdırmaq istədikdə o bizdə agresiv bir vəziyyət yaradaraq, özü qəsdən, hansısa ki, bir narazılıq olsun deyə başladı. Şimdi mən kəsdimişəm, yaxşı eləmişəm, işıq pulunu ödəməsəniz, mən sizin işıqları açası döyüləm və çıxın gedin, mən çıxıram. Bazar günü gecə saat 10-un yarısında mənzilin işıqı kəsilməyə nə deməkdir? Bu nə cürə qəbul eləmək olar? Bir halda ki, həmən evdə az yaşlı, yaş yarımında körpə uşaq, mən özüm ikinci qrup əlir, yoldaşım ikinci qrup əlir. Uzun müddət devlət qulluğunda işləmiş bir adamlar, əgər devlət qulluğunda işləyən adamlara bugünkü günü hansısa bir MTK, hansısa bir özəl şirkət tərəfindən bu cürə qayğı diqqət göstərilməsi nə dərəcədə uyğundur? Yenidən 3 fevral bazar günü bu hadisə 10-un yarısında olandan sonra Rasim bir daha bizi itələyərək otaqdan çıxartmaq istədikdə biz onun qarşısını kəsdik ki, bizim işıq qoşulmasa getməyəsən.
Mübahisəmiz ola-ola biz həyətə düşdük. Bu ərəfədə yoldan keçən av sakinləri və binalarda yaşayan sakinlərin bu səsküyə yığışdılar və o ərəfədə mən məcbur olaraq 342-02-02-012 olan nömrəyə zəng eləyərək polis dəvət elədim bura ki, burada qeyri-münasibətlər olmasın. Evdə qızdırmalı temperaturun içində olan uşaq və bəyək dedim, qeyd elədim ki, biz yaşlı bir adamlar bu əziyyət çəkdiyimizə görə mən yenidən sabahsı günü, ayın 4-ü günü yenə Rasimin yanına müraciət eləmək istədim ki, bu məsələ yoluna qoysun. Çox təəssüf edirəm ki, Rasim elə bil öz şəxsi mülküdür, şəxsi evidir. Elə bir vəziyyətdə oturub ki, heç rəhbərə uyğun olmayan bir şəkildə oturaraq bizi mənim otağımdan çıxmağımı tələb elədi ki, sən mənim otağımdan çıxmalısan. Mən ondan sonra bir daha Afın müəyyən o rəhbərlərinə müraciət eləmək istəsəm də çox təəssüf ki, heç birini tapmadıq. Rasim bizə şərt qoyaraq bildirdi ki, hər evə görə 772 manat 19 saylı mənzilə, 772 manat 20 saylı mənzilə və qabaqçadan qalan 812 manat borc ödənilməyə cəmsi 2356 manatdan əgər 1 manat əyşi ödənilərsə sənin evinin işığı qoşulmayacaq. Mən ona hansı qanun əsasən məndən 772 manat pul tələb eləməsinə aid sənət verməsini xahiş eləsəm də ki, ver, qanuna uyğundursa mən ödəyərəm. O mənə heç bir sənət təqdim etmədən, sadəcə olaraq qol zorluqla, kimə arxeyindir, nəyə arxeyindirlər, bu təbii ki, yəqin ki, bunu hüquq mühafizə orqanları araşdıracaq. Devlətin çox gözəl qanunları var. Hər bir vətəndaşın o qanunlara itaət etmək borcudur. Ələ xüsusda rəhbər işçilərin ki, bu işlərə diqqətlə yanaşmalıdır. Mən 2356 manatı mən birdən-birə heç cürə ödəməyə imkanım da yoxdur maddi. Çünki mən də pensiyonerəm, ikinci qrup əliləm, yoldaşım da ikinci qrup əlildir. Çox xahiş edirəm devlət qurumlarından bu işlərə baxılsın. Mən bugünkü günü məhkəməyə də müraciət eləmişəm. Mən bugünkü günü icra hakimiyyətinə də müraciət eləmişəm. Mən bugünkü günü Azər İşığın nümayəndələrinə də iştirak müraciət eləsəm də heç bir nəticə verməyib. AFın da heç bir rəhbərliyini tapmaq mümkün deyil. O, bu haqda onların məlumatları var. Bugünkü gündə yenə biz işıqdan da əziyyət çəkirik, sudan da əziyyət çəkirik. Biz neçə illərdə yaşasaq da bizim hələ evlərin heç birinin qutucaları da verilməyib ki, bugünkü gün lazım olsa sataq gedək başqa yerdən özümüzə bir nəysə birinə güzarlıq eləyək. Bu şəraitdə yaşamaq çox çətindir. Çox çətindir. Və xahişimiz odur ki, bu işıqla bağlı sayğaclar qoysun, smart kart sayğaclar qoysun. Kim nəyə gücü çatırsa, 10 manata gücüm çatır, 10 manatı yandıraram. Çünki hər bir evdə ay ərzində 80 manat, 100 manat, 120 manat pul yazılır. Gördüyümüz şərait bizimki budur. Çox xahiş eləyərdik ki, bu işlərə baxılsın. Mən əgər evimə generator qoyub işlədirəmsə, 2019-cu ildə bu nə deməkdir? Və bunu mən çox acizanə xahiş eləyirəm. Bir vətəndaş kimi, bir sakin kimi bizim hüquqlarımız qorunmalıdır. Bu özbaşınalıqlara son qoyulmalıdır. Bilinməlidir ki, kim hansı işin, hansı sənətin sahibidir. Videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.